Xüsusi karantin qaydaları çərçivəsində Polis və Daxilişlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Açıq havada və fəaliyyətini icazə verən obyektlərdə polis əməkdaşları insanlarla profilaktik söhbətlər apararaq onlara sanitar epidemioloji normalara riayət edilməsini, ara məsafəsinin təmin edilməsini və eləcə də tibbi maskadan istifadənin zəruriliyi barədə tövsiyələr veriblər. Qapalı məkanlara daxil olarkən vətəndaşlara dezinfeksiya edici məhlullar, həmçinin o vətəndaşların ara məsafəsinin təmin olunması reallaşmalıdır və obyekt sahibləri tərəfindən buna nəzarət olunmalıdır və onu da qeyd edeyim ki, açıq havada, qapalı məkanlarda tibbi maskadan istifadə etmək vacibdir və bu Nazirlər Kabinetinin qərarıdır. Şəxsi avtomobillərində şəxs özü tibbi maskadan istifadə etməyə bilər yalnız tək olan zaman. Və yaxud ailə üzvləri ilə olarkən, ailə üzvləri deyəndə eyni evdə, eyni mühitdən çıxarkən, yəni çıxanda ailə üzvü sayılır. Yəni ola bilər ki, məsələn, iki qardaşdır, ayrı-ayrı evlərdə yaşayırlar, onlar tibbi maskadan istifadə etməlidirlər. Taksilərdə necədir? Taksilərdə taksi sürücüsü tibbi maskadan istifadə etməlidir və taksilər şəffaf və ara keçirməyən örtü ilə təmin olunmalıdır və həmçinin digər şərtlərdə də bütün hallarda tibbi maskadan istifadə etmək vacibdir. Hüquq mühafizə orqanlarının əməkdaşlarını görəndə tibbi maskanı düzgün taxan vətəndaşlar görünür ki, hələ də keçdiyimiz və mübarizə apardığımız koronavirusun yaratdığı təhlükələrə birmənalı şəkildə biganə yanaşır. Bu cür insanlara qarşı öz sağlamlığının qeydinə qalan bütün vətəndaşlar mübarizə aparmalıdır.